Salam, mən Elçin Abbasov, Performance Center şirkətinin texniki məsləhətçisiyəm. Mən sizə payız qış mövsümündə hazırlıq haqqında danışmaq istəyirəm. Bu dövrdə avtomobili rahat və təhlükəsiz idarə etmək üçün bəzi tədbirləri həyata keçirmək lazımdır. Təhlükəsizliyin əsası sürücünün ətraf mühiti normal görməsindən başlayır. Bunu təmin etmək üçün biz şüşə yuyucu və silcəklərini, güzgü və şüşə qızdırıcılarının işini və salonun isitmə sistemini yoxlayırıq. Onu da nəzərinizə çatdırım ki, yay mövsümündə şüşə silcəkləri quruyur, sıradan çıxır. Soyuq dövrlərdə xüsusi donmayan şüşə yuyan mayələrdən istifadə etmək lazımdır. Bu mayələrin qablarının üzərində onların donma temperaturu yazılır. Bəzən sürücülər bu mayəni şüşə yumaq üçün istifadə edilən yuyucu vasitə ilə qarışıq salırlar. Bu mayələr isə donma temperaturunu aşağı salmır və su donaraq sistemi sıradan çıxara bilər. Mühərrikin soyuducu mayəsinin səviyyəsini və keyfiyyətinə diqqət etmək lazımdır. Bu mayənin istifadə müddəti növündən asılı olaraq 2 ildən 5 ilə kimidir. Zaman loj keyfiyyətini itirir, vaxtı çatdıqda onu dəyişmək lazımdır. Soyuq havalarda istehsalçının icazə verdiyi ən duru mühərrik yağından istifadə etmək tövsiyə edilir. Məsələn, mənim avtomobilimə APISM 1030, 530 və 0.30 yağları tövsiyə edilir. Qış vaxtı mən 0.30 yağından istifadə edirəm. Bu soyuq havalarda mühərrikin rahat işə düşməsini və yanacağı qənaiyyəti təmin edir. Mühərrikin soyuq havada rahat işə düşməsi həm də akkumulyator start sisteminin işindən asılıdır. Akkumulyatorda mayın səviyyəsini yoxlama, kontaktları nəzarət etmək lazımdır. Yaş və buzlu havalarda şinlərin vəziyyətinin çox böyük önəmi vardır. Yol hərəkəti qaydalarına görə təkərin protektorunun qalınlığı 1.6 mm-dən çox olmalıdır. Bunu biz ya xüsusi avadanlıqla yoxlaya bilərik və ya təkərin üzərində duran xüsusi nişanlarla yoxlaya bilərik. Şinlərin vəziyyəti dedikdə ilk öncə protektorun dərinliyi, rezin səthinin vəziyyəti nəzərdə tutulur. Amma bütün rezin məhsullar kimi, şinlər də zaman keçdikcə öz keyfiyyətini itirir. Şinlərin ömrü maksimum 6 ildir. Və bu səbəbdən vaxtı çatdıqda belə, yaxşı görsənməsinə baxmayaraq, onları dəyişmək lazımdır. Çünki keyfiyyətini itirmiş rezin idarə etmə və torumuzlamada problem yarada bilər. Havanın temperaturu müsbət 7 dərəcədən aşağı düşdükdə qış şinlərindən istifadə etmək lazımdır. Bu şinlər elə rezindən hazırlanır ki, aşağı temperaturlarda yolu tutma əmsalı maksimum olur. Yol hərəkəti qaydalarına görə avtomobilinizdə tip çantası, yanğın söndürən və qəza dayanma nişanının olması zəruridir. Bundan əlavə, şüşəni buzdan və qardan təmizləmək üçün silcək, təkərlər üçün zəngir, qoşqu trosu, birləşdirmə naqili və əlcəyin olması məsləhətdir. Payız qış dövrü hazırlığının əsas elementlərindən biri də avtomobilinizin işlək hissələrinin və elektronikasının diaqnostikasıdır. Nəzərinizə çatdırın ki, Performance Center-in servis mərkəzlərində Chevrolet, Cadillac və Hummer avtomobilləri üçün bu işlər pulsuz görülür. Biz sizə ilin istənilən mövsümündə avtomobil sürməkdən zövq almağınızı arzulayırıq.